Salam dostlar, hər vaxtınız xeyirli olsun. Bu gün isə Xırdalan şəhərində 5 saylı məktəbə yaxın belə bir 2 mərtəbəli, 4 otaqlı, kupçalı həyət evi çəkib təqdim eləməyə gəlmişəm. Evimizin belə bir həyəti var. Rahat 2 dənə maşın saxlamaq olar həyətdə. Evimizin üz görünüşü. Kürsülü evdə yerdən artıq 4 daş, 5 daş hündürdə inşa olunub. Bura evimizin podval hissəsidir. Həyətinə tanış olduq. Vaxt itirmədən keçək evimizin içərisinə. Evə daxil olduqda belə bir dəhliz qarşılayır bizi. Burada solda yerləşir mətbəximiz. Belə bir geniş mətbəximiz var. Qonaq otağımız. Həqiqətən də çox gözəl evdir, qiyməti də çox münasibdir. Xahiş edirəm videonun sonuna qədər izləyin. Videonun sonunda qiyməti nəzərinizə çatdıracağam. Birinci mərtəbədə olan sanuzelimiz. Pləkanın altında belə bir kladovkası da var. Qalxırıq ikinci mərtəbəyə, ikinci mərtəbəni tanış edim sizi. İkinci mərtəbədə 3 otaq, bir sanuzel yerləşir. İkinci mərtəbənin sanuzeli, burada isə 3 otaq. Otaqlardan birini çəkib təqdim edirəm sizə. Burada belə bir eyvan da var. İkinci otağımız. Burada isə yerləşir üçüncü otağımız. 2 mərtəbəli, 4 otaqlı, kupçalı evdir. Start qiymət 95 min manatdır real müştəriyə endirim olunacaq. Hələlik bu qədər. Sağ olun, salamat qalın.